Salam dostlar, necəsiz? Güllər aləmi kanalından gülümüzü çəkirəm. Bu gül, mən bunu YouTube'dan oxumuşam, leş kaktusu deyirlər, leş kaktusu. Bu çiçək də açır, çox da gözəl bir çiçək olur. İnşallah göstərəcəm sizə. Özdə çox asan bitən bir gül türüdür. Baxın, tikanlı kimi görsənir, ancaq tikanı yoxdur, baxın, batmır elə. Elə bak, bunu buradan qırıb əksən bitir. Bir yerə düşdü, əksən bitir. Çox asan bir bitən bir gülümüzdür. Baxın, bak, belə qırılıb sancmışam bura, bak torpağa. Elə orada bitəcək o. Məndə elə bir özünüz bilirsiniz ki, yerim o qədər yoxdur. Yoxsa çox gözəldir bu. Baxın, uclarına təzə-təzə budaqlayırlar, uzanırlar. Çox uzun-uzun güllər olurlar. İndi bunun təzə bir dənə çiçək açıbdır. Onu göstərəcəm. Əsas o idi. Baxın, buna bax, yanından çıxan bu balalarıdır. Qəşəng təzə sivirci balalara mələ gəlir. Uclarından uzanırlar. Bir dənə bunu göstərdim sizə. Baxın, heç inandırıcı deyil ki, bunun budağından bir budaq çıxıb. Bax, bu budaqdan, bu böyük budaqdan. Bu balaca budaq çıxıb, balaca budaqdan da tumurcuq eləmişdi. Baxıram bu günləri, açıb onu, görürsünüz. Rəngləri, neçə rəngdir bu. Tündü də var, həmin tünd rəngin açığı da var. Tamam, yaxından göstərirəm sizə. Baxın, kənarlaşdıqca çox gözəl görsənir. Elə bil, əlinin içi qədər olar. Çox balaca da deyil, çox böyük də deyil, belə. Demək, 5 ləçəkli görsədim. Baxın, bax, belə 5 dənə ləçəyi var. Ortasındakı, bax, bu ikinci ləçəyə oxşayan pütöldür, yumru. Ancaq ortasından nəsə çox qəribə. O da 5 dənə yerə bölünmüş ulduz formasında. Ulduz formasındadır, daha bilmirəm. Mən bunu birinci dəfə laf yaxından gördüyüm budur çiçəyini. Heç məndə çiçək açmamışdı. Bu neçə il idi məndə var? 1-2-3 il var idi. Ancaq çiçək açmamışdı. Bu birinci dəfədir çiçək açdığına görə göstərirəm sizə ki, baxasız. Və belə yaxından da üz qabına çəkib qoyacam, baxarsınız. Belə bu çiçəyim. Bir dənə bunu yaxından çəkmək istədim ki, çiçəyinə görə sizlərdə də yəqin inşallah var. Baxırsınız. Bir də mənim Şəmkili Zeynəb kanalıma da baxın. TikTokda da çəkib qoyuruq. Elə güllərimizdir. Güllərimizdir. Bir də ki, yeməklərimizdir. Zeynəb 52-13. Baxsanız tapacaqsınız inşallah. Baxın, orada da like eləyin. Ürək sözlərinizi yazın, göndərin, baxaq sizlərə. Artıq çox böyük video olmaq istəmirəm, eləmək istəmirəm. Bundan məndə qablarda, balaca qablarda var. Ancaq çiçək açan bu birinci dəfədir. Balaca bir qabdadır bu da. Baxın belə. Ancaq ki, belə yaxında olan adamlar olsa, məndə bunlar qırılırlar, özə tez sınandılar. Belə sınan yerlərindən çox vaxt əkmək istəmirəm. Verərdim. Ancaq günəşlidə yaşayırıq. Biz yeni günəşlidə. Ona görə də heç kimə əlim çatmır. İstəyənlərə də uzaqda olduğuna görə heç kimə mümkün elə mən göndərə bilmirəm. Ona görə bu mənim bugünkü videomdur. Çox sağ olun. Gülə görə, açdığı çiçəyə görə xoşunuza gələrsə də göz haqqınızı halal edin. Çox təşəkkür edirəm hamınıza yeni qoşulan kanalıma yeni abunə olanlar var. Çox sağ olsunlar. Abunə olduqları üçün, şərhlərini yazdıqları üçün çox sağ olun. Yeni videoda inşallah görüşənə dək hələlik sağ olun.